Bakının Bindədədi rayonunda yaşayış evində baş verən partlayışla bağlı cinayət işi açılıb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bakı şəhəri Binəqədi rayonu Cavadxan küçəsində yerləşən çoxmərtəbəli yaşayış binasında vətəndaşa məxsus mənzildə ilkin ehtimala əsasən məişət qazının sızması nəticəsində yanğınla müşahidə olunmayan partlayış baş verib və bir nəfər həlak olub, iki nəfər xəsarət alıb. EFŞ-nin qüvvələri tərəfindən hadisə yerində müvafiq təhlükəsizlik tədbirləri görülüb. Mənzildəki dağıntılarla əlaqədar axtarış xilasetmə işləri həyata keçirilib. Nazirliyin xüsusi riskli xilasetmə xidmətinin xüsusi təlim görmüş itləri də cəlb olunmaqla aparılmış axtarış xilasetmə işləri nəticəsində dağıntılar altında əlavə insan faktoru aşkar olunmayıb. Hadisə ilə əlaqədar cinayət işi açılıb və hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. Məlumata bildirilib.